Bəzən elə hadisələr baş verir ki, onun həqiqət deyil, lətifə olduğunu düşünürsən. Salam, axşamınız xeyir, qalından kənar efirdədir. Bugünkü verişimizdə görəcəksiniz. Məşuqu tərəfindən aldadılan evli qadın. Mənə pullar verdi ki, sənə bir yerdə yaşayır. Borclu borclunun sağlığını istər. Bəs borclu ölərsə? Onun borcunu da, kreditorlar qarşısında olan borcunu da qəbul etmiş sayılırlar. Silahlı şəxslərə qarşı xüsusi əməliyyatlar keçirilib. Abşeron polisi Qobu və ətraf qəsəbələrdə səyyar narkoticarətlə məşğul olan şəxsi saxlayıb. Saxlanılan şəxsdən əlbəttə ki, narkotik maddə və elektron tərəzi aşkar edilib. Qobu qəsəbəsində yaşayan Qadir Muradovun narkotik maddələrin qanunsuz dövriyyəsi ilə məşğul olması barədə Abşeron rayon polis idarəsinin Qobu polis bölməsinə əməliyyat məlumatı daxil olub. Məlumat daxil olan kimi dərhal istintaq əməliyyat tədbirləri həyata keçirdi. Qadir Muradov şübhəli şəxs qismində saxlanılıb. Qadir Muradovun üzərinə baxış keçirilən zaman ondan heroin və bir ədəd elektron tərəzi aşkarlanıb. Həmin şəxs ifadəsində heroini sosial şəbəkə vasitəsilə tanış olduğu, tanımadığı şəxsdən əldə etdiyini bildirib. Muradov Qobu və ətraf qəsəbələrdə narkotik maddələrin satışı ilə məşğul olduğunu da etiraf edib. Qobunun polisçiləri tutdular, mənim üstümdən çıxdı narkotik. Faktla bağlı Qobu polis bölməsində toplanılan materiallar Abşeron rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Saxlanılan şəxsin ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir. Sumqayıtda belə demək olarsa qeyri-adi hadisə baş verib. Qəribə səslənsə də evli qadın sevgilisi ilə evlənmək və birlikdə yaşamaları üçün mənzil almasına görə ona 16 min manata yaxın pul verib. Daha sonra evdən oğurluq edilməsi səhnəsi yaradıb və polisə şikayət edib. Qadından pulu alan Məcnun yoxa çıxıb. Yalanın ömrü heç 40 gündə çəkməyib. Evli qadının eşq macirası barədə növbəti materialda. Sumqayıt şəhər sakini olan evli bir qadınla 23 yaşlı Nəsimi rayon sakini Elnur Aliyev arasında sevgi münasibətləri bir müddət əvvəl başlayıb. Elnur Aliyev ailəli olan sevgilisinə onunla evlənəcəyini vəd edib və birlikdə yaşamaları üçün mənzil lazım olduğunu bildirib. Məşuquna inanan qadın ona əvvəlcə 12.500 manat, sonra isə 3.500 manat dəyərində qızıl verib. 16 min manata yaxın pulun yoxa çıxmasından evdəkilərin şübhələnməməsi üçün cütlük plan hazırlayıb. Təklifi Elnur Aliyev verib. O, sevgilisinə pul və qızılların oğurlanması ilə bağlı hüquq mühafizə orqanlarına yalan məlumat verməli olduğunu deyib. Elnur Aliyev verdiyi məsləhətdən sonra yoxa çıxıb. Xanım evi dağınıq vəziyyətə getirərək güya evdən oğurluq edilməsi səhnəsi yaradıb. Bundan sonra qadının ailəsi oğurluq barədə polisə məlumat verib. Hadisə yerinə gələn polis əməkdaşları müayinələr aparıb, əl barmaq izləri götürüb, zərər çəkən və şahid ifadələr alıblar. Evin xanımının çaşqın ifadələri müstəntiqin diqqətini çəkib. Verilən suallara cavab tapa bilməyən qadın pul və qızıllarını Elnur Aliyevə verdiyini etiraf edib və onun tərəfindən dələduzluğa məruz qaldığını deyib. Qadını isti yuva qurmaq adı ilə aldadıb, pullarını alıb yoxa çıxan Elnur Aliyev Sumqayıt şəhər polis idarəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat axtarış tədbirləri ilə saxlanılıb. Aliyev istintaqa ifadəsində bildirib ki, sevgilisinin evli olmasından xəbərsiz olub. Xanımla mən tanış olmuşdum, bilmirdim evli olduğunu. Yəni, mənə pullar verdi ki, səndən bir yerdə yaşayaq. Hadisə ilə bağlı araşdırmalara başlanılıb. Aparılan araşdırmaların sonunda da fakta hüquqi qiymət veriləcək. Silahlı şəxslərə qarşı xüsusi əməliyyatlar keçirilib. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinin keçirdiyi əməliyyat zamanı Xırdalan şəhərində belində tapançı ilə gəzən şəxs saxlanılıb. Baş idarəyə əvvəllər dəfələrlə məhkum olunan Bərdə rayon sakini Babək İspəndiyarovun üzərində qanunsuz olaraq odlu silah gəzdirməsi barədə əməliyyat məlumatı daxil olub. Kesirilən təxirə salınmaz tədbirlərlə həmin şəxs Abşeron rayonu Xırdalan şəhərində saxlanılıb. Onun üzərinə baxış zamanı bir ədəd Makarov markalı tapança, həmin silaha məxsus bir ədəd sandıqça və 3 ədəd patron aşkar olunaraq götürülüb. Baş idarə əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı isə əvvəllər Cinayət Məcəlləsinin müxtəlif maddələri ilə dəfələrlə məhkum olunan Məzahir Aslanov isə Şirvan şəhərində saxlanılaraq baş idarəyə gətirilib. Onun üzərinə baxış keçirilən zaman bir ədəd revolver tipli tapança və həmin silaha məxsus 5 ədəd patron aşkar olunaraq götürülüb.
Faktlarla bağlı Baş İdarədə Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Babək İsfəndiyarov və Məzahir Aslanov barəsində Nərmanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam edir. Daxili İşlər Nazirliyinin əməkdaşları Ekologiya və Təbii Sərvətlər Nazirliyinin mütəxəssislərinin iştirakı ilə ölkə ərazisində meşə massivlərində ağacların qanunsuz olaraq kəsilməsi, yaşıllıq sahələrinin məhv edilməsi ilə məşğul olan mütəşəkkil dəstə üzvlərinə qarşı əməliyyat həyata keçirib. Əməliyyat zamanı dəstənin rəhbərləri də həbs edilib. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsinə Qəbələ rayon ərazisində yerləşən meşə sahələrində qiymətli ağac növlərinin qanunsuz olaraq kəsilməsi barədə əməliyyat məlumatları daxil olub. Həmin məlumatlar baş idarədə hər tərəfli araşdırılıb və nəzarətə götürülüb. Həyata keçirilən təxirəsalınmaz əməliyyat tədbirləri ilə Qəbələ rayonunun Bum və Həmzəli kəndlərinin ətrafında yerləşən meşə massivlərində ümumilikdə 62 ədəd fıstıq cinsindən olan ağacın kəsildiyi müəyyən edilib. Aparılan araşdırmalar zamanı həmin ağacların Qəbələ rayon sakinləri Adil Cabbarov və Qasım Qasımovun başçılıq etdiyi dəstə tərəfindən kəsildiyi məlum olub. Kəsirilən əməliyyat axtarış tədbirləri ilə dəstə üzvləri saxlanılıb. Saxlanılan şəxslər ağacları yaş halda kəsiblər və həmin oduncaqların satışını təşkil etmək istəyiblər. Mənim göstərişimlə Quliyev Yaşar, Niftəliyev Erişən və Namik meşə ərazisindən ağacları kəsərək oduna doğramış, mənə təhvil verilmişdir. Buna görə mən onlara zəhmət haqqı olaraq pul verəcəkdim və odunları da satacaqdım. Bu işin qanunsuz olduğunu bilirdim, pul qazanmaq məqsədi ilə bu işə əl atmışam. Umut və Ceyhun adına şəxsləri meşə ərazisinə göndərmişəm. Mənim göndərişim əsasında olan meşəyə getmiş və fıstıq ağaclarını kəsmiş, düşürüb aşağıda odun şəklində doğrayıb mənə təhvil veriblər. Onların əsasında da onları zəhmət haqqı ilə təmin etmişəm. Doğramış odunu da özüm satmaq fikrindəyim. Faktlarla bağlı Adil Cabbarov və Qasım Qasımov barəsində Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Araşdırmalar davam edir. Borcla bağlı çoxlu deyimlər, atalar sözləri var. Əksəriyyətində borc vermək tövsiyə olunmur. Lakin bu və ya digər səbəbdən borc alır və veririk. Bəzən olur ki, borc alanın ömrü borcu qaytarmağa yetmir. Borclu dünyasını dəyişərsə, borcun aqibəti necə olur? Qanunvericiliyi araşdırdıq. Borclu, borclunun sağlığını istər deyiblər. Amma bəzən insan borcunu ödəmədən dünyadan köçür. Bəs belə olan halda borcun aqibəti necə olur? Əgər borclanan vəfat edərsə, onun kreditini kim ödəməlidir? Mülki Məcəllənin 1306-cı maddəsində qeyd olunur ki, əgər ölən şəxsin kreditorlar qarşısında borc öhdəliyi varsa, bu öhdəlik vərəsələrinə keçir. Notarial kontorunda, əgər onun miras əmlakı varsa və yaxud da hər hansı bir digər bankda pul vəsaiti və yaxud da avtomobili varsa, miras əmlakı varsa, o, onun vərəsələrindən biri, həmin miras əmlakı və yaxud da hamısı miras əmlakı qəbul etdikdə, artıq onlar onun borcunu da, kreditorlar qarşısında olan borcunu da qəbul etmiş sayılırlar. Qanunda o da qeyd olunur ki, borclu şəxs ölərsə, onun vərəsələri bu barədə kreditorlara məlumat verməyə borcludur. Əks halda, vəfat edənin əmlakına görə notarial kontorunda vərəsəlik açılarsa və bu barədə kreditor məlumat alarsa, o dərhal həmin vərəsələrə qarşı məhkəmədə iddia qaldırıb həmin borcu tələb edə bilər. Vərəsələrin arasında borcun ödənilməsi isə onların arasında bölünən əmlakın qiyməti ilə ölçülür. Hər hansı bir varisdən onun payına düşən vərəsə qiymətindən artıq borc tələb oluna bilməz. Bəzi hallarda isə vəfat edənin haqqında cinayət təqibi olur. Həmin şəxsin borclarını kim ödəməlidir? Təqsirlənən şəxs vəfat etdikdə cinayət prosesini həyata keçirən orqan 3 gün müddətində, onun öldüyü vaxtdan 3 gün müddətində ölmüş şəxsin yaxın qohumlarına onun hüquq varisi kimi tanınmaması barədə, istəyin olub-olmaması barədə bildiriş göndərir və ya da təqdim edir. Əgər şəxs dünyası dəyişən vaxta qədər hər hansı borcu varsa, onun borcu ölmüş şəxsin mirasını qəbul etmiş şəxsə keçir. Qanunla həmin mirası qəbul etmiş şəxs həmin borcları ödəməyə borcludur. Əgər tələbkar tərəf ölərsə, onun alacağı vəsait qanunla vərəsəliyi qəbul etmiş şəxs və ya şəxslərə ödənilməlidir. Bu zaman məhkəmə vəfat edənin həyat yoldaşını və ya övladını və yaxud da yaxın qohumlarını hüquqi varis kimi tanıyıb məhkəmə prosesinə cəlb edir və onlar tələbkar qismində çıxış edirlər.
Belə, bugünlük və bu həftəlik bu qədər. Sonunda unutmayın ki, qanunu bilməmək məsuliyyətdən azad etmir. Bizi izləsəniz, qanundan və onun icra qaydalarından xəbərdar olacaqsınız. Bizə ayrılan vaxt başa çatır. Mən isə sizinlə gələn həftənin bazar ertəsi saat 00:05-də yenidən görüşəcəyəm. O vaxta qədər qanundan kənarda qalmayın.